Türkiye, İran, Rusya Ankara'da nimelerini kilişti? Amerika nimşçün Suriye'den çekinip Saudi Arabistan'da asker köpeytti? Kızıldığınızda İran may parahotuğa hücum kılgan kim? Muddaası nime? Tercüme kılgıçı Uyghur Pidayılar Tercüme Grupsi'den tuygun. Tamaşibin dostlar, yakşimsiler. Hepte akırınlar köngüllük össün. Bugün Amerika Sodu Söhbiti Türkiye'nin Suriye'deki uruşunun başlanğalıqı, yine Nobel Tınışlık Mukapati Katarlıq bir katar nahayti mühim işler yüzberdi. Bu kıtımkı Nobel Mukapati sahibi bilen men bir işki kıtım uçurşip bakkan. Hem de adetkidek dostluğumuz mu var? Otura şarıkta en dahin mühim bir vaka boldi. Bu vakanın təsiri aldıngı qıtım Saudi Arabistan'da yüz bergen neftike hücum kılış vakasının təsirden kəm emez. Bu qıtım vakanı Türkiye asker çıkarğan Kürtler rayonu bilen Kürtler rayondaki askerler deniz koltuğu rayonunun mürekkeplik derecesi. Hindistan'ın Keşmir'ini özden bir federasiyesi deb elan kılgalıqı. Ve Kızıldeniz'de İran may parahotunun hücumğa uçuruşu qatarlıq vaqalar bilen bağlıqanda, bütün otura şarıq rayonda uruş partlaş ehtimallığı nahayt yukarı deb qarashqa buludu. Bu xil ehtimallığın səbəbidin məndək bir otura şarıqda köp yıl yaşap baqqan adamgi nisbətdən etqanda, ciddiləşkinimdin, öpkəm ağızımı tıqılıp qalğan dək hissiyatta bulup kılavatı mən. Bugün benim asaslıq temam, aldıngı ayda Türkiye, İran ve Rusya Türkiye'nin paytaxtı Ankara'da yığın açıqan bolup, isimli kilişçe muşu yığınğa asasen, men otura şarıqtaki 3 kilişvas ittifaklaşıp, niyetleri birleşti degen temida bir programa işliğe idim. Kızıqçı dostlarının bu 3 devletin Ankara'da aşkan yığınığa münasifetlik programını körüp bıkışını tavsiye kılmen. Bu yığın toğırlıq mən şu çağda. Bu üç dövlət Suriye ve Kürtler məsilisi de hem de Pütkül Paris koltuğuda yüzbərgən bir qatar yeni krizislarga qandaq taqabıl turuş doğrusu da şunun bilen bir vaqtta Amerika bilen bolğan münasibet məsilisi de bir kilişimge kelgen buluşu mümkün deb analiz kılgan. Mən şu analizin oturuğa koyğandın kiyin nurğulğan dostlar Twitter'da mana ayrım uçur yollab. Minin bu analizimga bolgan gumallerini otturuğa koygan idi. Bazı dostlar minin bu analizimini sel aşırı etilgen, emeliyetke anca mas gelmeydu, bu üç devlet bir yerge kilip bulalmaydu, dep kargan idi. Tarihi noktadan etkanda, men bu üç devletini hergiz mu bir yerge kilip bulalaydu, dep karma ettim. Bırak, xalqara münasibet degen muşundaq da. Bazı da öz ara bir-birge muhtaç bulunduğun gepken. Otura şarıq meselesini düşünüşte, Xtaylar uruşkaq beylikler devredeki 7 beylikini oylap körse yakşıraq buluşu mümkün. Şu çağdaki emli ekvalığı asasen, təpbəkür kılıp körsekle bilişke buludu ki, mengüllük dostluq bulmağandak, mengüllük düşmelik mi bulmaydı? Bu otura şarıq rayonu hem şundaqla bütün dünyanın her kaysi caylerdeki devletler ara diplomatik münasibetlerden çıkarılgan ortak yekün. Undaq bolsa, biz bu üç devletin Ankara'da aşkan yığınığa kaytıp gelsek, bazı bir yip uçuğa erişeleyimiz. Bu yip uçu bolsa, bu üç devlet Suriye meselesi de ve Türkiye'nin asker çıkırış meselesi de ortak kilişimge kelgen buluşu mümkün. Bu üç devlet nişan ve məqsədleri hem de xalqara cemiyetke qandaq ifade bildiriş doğrusu da birdeklikke kilip bolğan. Bu qitim Türkiye Suriye'nin Kurtlar rayonuğa hücum kılganda Rusya sükutte durdi. İran mı sükutte durdi? Bu işkila devletinin Suriye'de her bir mevcutluk var. Yine bir devlet bolsa Xtay. Xtay mı bu işte nahayt gəlite bir pozisiyada buldu? Yani hem Türkiye'ni bir devletke hücum kıldı deyip ayıplı midi? Ya ki Türkiye'ye çapan yapmay,
zıx mı köymeydiğan, kavap mı köymeydiğan galite muamili de boldi. Undaq bolsa, bu xil muamilinin sebebi nime? Bir Suriyelik otura şerik analizçisi bu xil hərketini xalqara kanunlarga xilab. Çünkü Türkiye Suriye'nin ruhsuz Suriye'ye asker çıkardı dedi. Bu kıtımlık ucum ceryanında Türkiye'nin bir güçlük itibak dişi var. O bolsumu öz vaxtıda beşer hakimiyetine karşı uruş kılgan Erkin Suriye armiyesidir. Erkin Suriye armiyesinin oturuğa çıkışı bizge mundaq bir işini eğitip berdi. Yani Suriye mi bu işe anca katı karşılık bildirip ketmedi. Məlum bir analizçinin karışıca, bu Suriyedeki güçlerinin yeniden bölünüşü buluşu, Ankara'daki kilişiminin hem de onun aldıdaki Kazakistan'ın paytaxtı, Astana'da birlikte kilingen Perdi'nin kendiki kilişim ya ki Şire'nin tigidiki kilişiminin sebebinin buluşu mümkün iken. Yani Suriye'nin şimaldaki Kürtler rayonuna yakın yerde Türkiye'nin bir bihetler rayon, ya ki Qoğdınış rayonu kuruşuğa beşer hakimiyeti makul bolğan buluşu. Şunun bilen bir vaqtta Sünni mezhebideki Erkin Suriye armiyesinin Mesopotamiya tüzlağlıgının yukarı kısmıda, yani İşki Derya'nın yukarı kısmıdaki Kürtler rayonda bir Sünni mezhebideki devlet ya ki rayon kuruşka ruhsat bergen buluşu mümkün. Muşundaq bolğanda bu Sünni mezhebdikiler Suriye ve Irak'taki şiyelerge təsir kılalaydı. Yine bir türkü müttəxəssislər mundaq ehtimallığının yokluğunu otturuğa koyuvatıdı. Çünkü Saudi Arabistan ve başka deniz koltuğu devletleri Türkiye'nin Suriye'de texmü köp rollarını ilişiğe koşulmaydı. Texmü köp adamlar otura şerikte Suriye meselesini həl kılıdığan bir yeni uruşunun pərisi içildi de paravatıdı. Ötken 8 yılı yakın uruş davamında Suriye'nin hiç kanak meselesi hel bomidi. Şia mezhebinin meselesi mu, Türkiye'nin menfaati mu hel bolğunu yok. Amerika'nın otlara şerikteki stratejisinin biri bolğan İsrailiyanın menfaat muddaası mu bütünlüğü emelge aşmidi. Muşi sebepler bu kıtımki hayat mamatlık uruşunun tügün noktası buluşu mümkün. Tünügünki programda mən Amerika'nın otura şeriktin çekinip çıkışı, devletin ihtiyacın bolğan dep oturğa koygan idim. Ama bugün yine bir yeni haber payda boldi. Amerika, Suriye'den mingi yakın əskerini çekindirip, Saudi Arabistan'da 3000 əsker köpeytilgalığın cakar dedi. Köpeytilgen əskerlerinin kiliş mənbəsi belkim Kuveyt, belkim Irak, yani belkim Afganistan buluşu. Belkim Katar buluşu, ya ki Arab Birleşme Xalifeligi buluşu mümkün. Meyli kandak buluşudun qatdi nazar, Irak ve Suriye'ye yakın aldığı sebde Amerika'nın hərbi mevcutluğu yine köpeydi. Bu 3000 asker asaslıqı Saudi Arabistan'daki nefit əslihalarını ve deniz koltuğuğa yakın caylardaki nefit əslihalarını qoğdaydı. Ondaq da Amerika zadi çekinip çıkmakçı mı? Ya ki, otura şarıqtaki mevcutluğunu texmü müstehkemlemekçi mu? Prezident Trump'nın etkini bu içe bolsa, onlar otura şarıqtın çekinmekçi. O, sabık prezident boş kozgıgan Irak uruşu bir oydurup çıkılgan bimene akbarat tüpeyildin Amerikini otura şarıq uruş patkıga tıkıp koydu. Amerika bu uruşta 8 trilyon sarıp kıldı. Ama Amerika hiç nimege erişelmedi. Amerika bir xəttərlik kimi erişelmedi. İqtisadi mənfət kimi erişelmedi. Dəb qatdıq ayıbledi. Bu ceryanda Xitay tərəqi qilib, dünyadaki ikinci çoğun iqtisadi gəvdigə aylandı. Hətta bivasitə Amerika'a xırıs qılalayırgan halətke yetdi. Amerika'nın məngü ən zor küç buluşu təski toxtudu. Bundaq deyiş doğru mu, xata mu? Yenila bizden bu işini əstaydıllıq bilen küsüşimizge toğra kilidu. Amerika'nın Suriye'den əsker çekindirip, Saudi'da əsker köpeydişi şübhisiz həqiqət. Bugün Aksaray ve Dövlət Müdafiye Ministerliğinin xəbirigə asasən,
torlarda iqib yürgən xəbərlər bolsa, bu hərbi qısımdan asasi tərkibi havadın müdafiəliniş və havadın hücum qılış qısmıdır. Bu zadi qanda hərbi qısım? Hazırca 5 burcəklik binatıxı rəsmi dəlilimidir. Mən pəqət muşundaq çəklik və qısqa bolğan münasibətlik mənbələrgə asasən köpçülükə təhlil qılıb bervatımən. Bu yerdeki yadroluq məsələ bolsa İranın besiminin eşişi. Biz İranın pəqət Səudi Ərəbistandiki Amerika hərbi məvcudluğunun eşişi tüpəylidin besimğa uçurğalıqın körüplü qalmasıdın. Şunun bilən bir vaqtda biz Qızıl Dəngizdə İran may paraxodunun 2 dənə başqurulduğun bombanın hücumuğa uçurğalıqını həm də bu paraxodun Qızıl Dəngizdə toxtab qılıb nefit iqib ketiş hadisinin yüz bərgəliğini gördük. Bu iqib ketken nefit azıqıca tazınlıb bulunmidi. Bu may paraxotunun Səudi Ərəbistanın birinci çoğun portu bolğan, Cəddah portu bilən bolğan arlığı 97 dəniz mili kilidu. Bu vəqə bizgə Yaponiya baş vəziri Abi Shinzo'nun İranını ziyarət qılıb, İki dövlət diplomatik münasibət ornatqanlığının 90 yıllığını təbrikləyətqan vaqtda Yaponiya may paraxotunun İran sırtqı dənizdə, yəni Ərəb dənizdə hücumğa uçurğanlıq vəqəsini isimizə saludu. Şu çağda nurğun kişilər İranı əyibləyən, amma hazırgıça kimnin pərdə arxasındakı qara qol işkəliyi tapılmığan. Onundan keyin Ərəb Birləşmə Xəlifəliyindəki bir xəlifəliknin may paraxodu Tiniç Okyanının Fujairah xəlifəlikinin port eğizidə hücumğa uçurğan bulub, bunu mu hazırgıca kimnin qılğanlığı iniq əməz. Şu çağda mu nurğun kişilər İranı əyibləyən, bıraq İran bunu inkar qılğan. Ərəb Birləşmə Xəlifəliyi İranı əyibləməyən. Yenə nurğun kişilər bu işki qıtımlıq hücumunun arqısı da Səudi Ərbistan ya ki İsrailiyə bar dəb təhlil qılğan. Səudi Ərbistan mu, İsrailiyə mu bunu inkar qılğan? Bunu zadi kim qıldı? Bunu biz bilməyimiz. Otura şərixdə muşundaq məngü həqiqi cevab yox. Ən axırda nurğun iş muşundaq taşınıb, bir yaqqa qayrılıb quyuludu. Ondaqda bu qıtımqı İran may paraxotunun hücumini zadi kim qılğan? Amerikanın Qızıl Dəngizdəki filoti bu işini alıqaçan təkşürüşkə başlıqalığını etdi. İran bu işini Səudi Ərbistan ya ki İsrailiyə qıldı dəb əyiblidi. Zadi kim qıldı? Hazır, vaxtınca diqqətimizni başqa yaqqa qartaylı. Zadi kim Amerikanın oğusunu qaynatmaqçı? Aldınqı işki qıtımlıq vəqədə Yaponiyanın və Amerikanın oğusunu qayındıb, Paris qoltuqı uruşunu qozğmaqçı bolğan bolsumu, bu işki vəqə Amerika bilən İranın münasibətigə heç qanıq təsir göstərməyə idi. İranın bir Amerika uçquçsiz ayırbulanını etib düşürüşümü İran bilən Amerikanın arısında uruş partlaşqa səbəb bolmağan idi. Prezident Trump Ruhani bilən BDT-də görüşməkçi bolğan. O Ruhani bilən görüşdüyünü cakarlığan vaqtda Səudi Ərəbistan neftliyi hücumğa uçurdu. Bu vəqə İranın Səudi Ərəbistan və Amerika yıqılışış imkaniyyətini yox qıldı. Bir qısım ispatlar bu vəqəni İranın tuğdurğalığını ispatladı. Bıraq İran bunu qəti rədd qıldı. İranı əyibləyən Əngliyə, Fransiya və Germaniya bu vəqəgə İranı qısmən məsul buluşu kerək dəb qarıdı. Çünki İranın uçquçsiz ayırplanı bu qıtımlıq hücumğa qatnaşdı. Amma Əngliyə, Fransiya və Germaniya üç tərəb bu uçquçsiz ayırplanı İranın kontrol qılmığalıqını, bəlkə kontrolluqnın qərbi qısımdın kəlgəlikini bayqıqan. Səudi Ərəbistanın qərbi qısmıda Eordaniya və İraq var. Bəzilər bu ayırplanının İraq çiqra içindən qoyub berilgəlikini oturuğa qoyğan. Zadi qayardan qoyub berilgəlik ki, hazır iniq əməz.
Amerika bundaq çoğun hücumunu ilib baralaydıqan dövlətlər İran və İsrailiyə dəb görsətkən. Zadi qaysı dövlət qılğan? Təşvirgici öməklər arqımı arqıdın kilib təşvirişkən bolsumu yenilə cavabqa erişənməgən? Qarğanda təşvirişin nəticisi qaranğı öngürəyə kirib kətkəndək yox buluduğan oxşaydı. Qarğanda Amerikanı İranğa hücum qılışqa quturdub, qəlbə qılalmıqan, Əm şundaqla, Səudi Ərbistan bilən İranın arısı da hərbi toqunışını pəyda qılmaqçı bolğan, əmma məqlub bolğan bir plan bardə qılıdı. Ondaq bolsa, bu qıddim Qızıl Dənizdə İran may paraxotunun hücumuğa uçurışı, İranını uğruşqa quturtışı üçün mü? Çünki İran hər qandaq bir nefit əslihəsi, hər qandaq bir dövlətinin hücumuğa uçursa, bunu cəng elan qılıyış dəb düşündüqalıqın cəkarlıqan idi. Ondaqda bu vəqəni kim qıldı? Səudi Ərbistanı bunu qəddi rəd qıldı. Kimnin bu may paraxotuğa hücum qılğıdək bunçilik süpətlik başqurulduğun bombası var? Bu, yenə bir sır. Bəlkim, məngü cavabı yox. Yəni, bəlkim, İran İsrailiyəni əyibləydi. İsrailiyə bolsa qəti türdə rəd qılıdı. Bu vəqəni təşvirüşünə oxşaşla cavabı çıxmasıq mümkün. Xuddi Ərəb dənizidir ki, Yapun may paraxotunun hücumğa uçuraş vəqəsinin cavabı bulmağandək. Füceyradiki port eğizda yüzbərgən vəqəmi, Səudi Ərbistandiki vəqəmi, muşundaqla ayaqlışı mümkün. İran may paraxotunun vəqəsimi muşundaq bulamdı. Əgər İran səbir tapqət qılalmısa, ya ki, öz düşmənini tepib alsa, uruş qozğışı mümkün mü? Amerika qandaq rol alıdı? Amerikanın şünçilik süpətlik radar sistemleri bu başqurduğan bombanın qayardın kəlgəligini bayqıya almamdı. Otdara şəriqdə qəlit işlər köp. Hər daim uşundaq, hər günü digüdək, hər xil şəkildiki partılaş, terrorluq hücumlar bulub turvatıdı. Əmsinin uşundaq baş ayıqı yox bulub, sansızlığan uçurlarının arısıqa kümülüb yoxaydı. Kişilərinin bixotlığı aslında yoxaydı. Bu qitim Türkiyənin kürtlərgə qartılğan hücumuda kişilər tərəfini bir məqlubiyyətlik işini qıldı, ya ki bir xata işini qıldı, dəb qardı. Bu zadi qandaq iş? Mən bugünkü Maşan xəvrinin birinci qısmıda bu bəlkim Erdoğanın millətçiliginin səbəbidin Türkiyəni Sadam dəvirdiki İraqdək halətgə sürəb ilib kirgən buluşu mümkün digən idim. Şundaq buluş mümkünçilik var mı? Mən bu pərizimini oturğa qoyğandın kiyin bir tordışı mini xata pərəz qıldı dəb tənqid qıldı. Rast şundaq mı? Mən bu tordışımın tənqidini kiçik peyliq bilən qobul qılmən. Şunun bilən bir vaqtda mən mə onun tənqidinin xata bolğalığını dibəkçi. Məsələn, Xitay-Amerika Suudi kilişimidə mənim pərizim xata çıxmıqan. Çavuşan məsəlisi dəmə mənim pərizim xata bolmıqan. Bu tordışım məni asasən əmmə işini xata pərəz qıldı, diginini çüşünəlmədim. Bəlkim, əmətnin yükünü səmətkə kəyüzüb qoyğan buluşu mümkün. Şundaqdım o, mən bu tordışımdan səmimilik bilən mənim kəmçiligimini körüstüb bərginiyə rəhmətimini bildirmən. Məyli qandaq bu işdin qəti nəzər, biz küstüb turaylı. Mən özümünün qımmət köz qarşım və hüküm qılış iqtidarımqa asaslanqanda, həm 13 yıllıq Otdara Şərqdə yaşaş təcrübəm və Otdara Şərqdə yüz bərgən vəqələrgə bolğan hükümlerimgə asaslanqanda, Türkiyədən ibarət bu dövlət çoxum patqaqqa sürülüb əkirli vatıdı. Suriyə uğruşu partılğanda mən intayın hörmət qılğan bir bilimlik tunuşumdin, Otdara Şərqdə kilər qıtım qaysı dövlət yıqılıdı, dəb sorğan idim. O mağa, qaysı dövlətnin yıqıldığalıqını bilməymən, likin mən sana şunu deyələymən ki, Otdara Şərqdə kim orundin dəst tursa yıqıldığını şu buludu, digə idi. O, bu gipini deyəndə mən dərhalla düşəndim. Həqiqətən şundaqkən, Otdara Şərqdə işqandaq bir dövlətnin orundun dəst turuşuğa ruxsat qılınmaydı.
Saddam dəs turmaqçı bolğan, biraq yıqıldı. Saddamdın burunqı Sadat dəs turalmadı. Əksincə qəsləb öldürüldü. Öz vaxtıdaki Səudi Ərəbistan padişahı Nasir orundan dəs turmaqçı bolğan. Yenələ qəsləb öldürüldü. Öz vaxtıdaki Suriya prezidenti orundan turmaqçı bolğan. Biraq Əsəd onu ağdırvətdi. Onundan kin biz körvatimiz ki, İran orundan turmaqçı bolğan. Məhkəm qamallı bilindi. Bugün Erdoğan Ottara Şərqdə axiri orundan dəs durdu. Şu an onun dövdü kilərki qitim qolıtıldıqan dövlətdür. İlimi tunuşum yenə. Sən Ottara Şərqdə qaysı dövlət ən yaxşı deyib qırsan, şu kilərki qitim yıxtıldıqan dövlət buludu, dedi. Bəlkim, bu gəb pütülləy toğra bolmasıqı mümkün. Lekin, bizgə bir yölünüşünü körstüb durubdu. Yəni, Ottara Şərqdiki qalay maqancılıq toxtaydıqan dək əməz. Ottara Şərqdiki izdinişlərinin bir iniq yolu yox. Onlar 1-ci dünya uruşidin kiyin, yəni Osmaniya İmperiyisi qolab düşkəndin kiyin müstəqil boldu. 2-ci dünya uruşidin kiyin, onlar özlərinin milli dövlətlərini qurublu qalmasıdın, Əngiliyə, Fransiya qatarlıq kona cahangır dövlətlərinin müstəmlikisinin pütülləyi qutulub, milli azadlıqqa erişdi. Şunun bilən bir vaqtda onlar yenə köpləgən bala qazalağım uçurdu. Məsələn, Pələstin məsələsi. Yəni, məsələn, köpləgən dövlətlərinin çiqraları qarab biqin. Ulanın tarixi, ən-ənisi, coğrafiyası bilən hesablaşımı oldurmay, bu yersinin, bu yer minin, digəndək, xuddi, tort keskəndə kesilib, xəritə üstədə qələm bilən addıyla sizilib, köpləgən dövlətlərgə, köpləgən müstəbit hökümdarlarğa, padişahlarğa bölüb verildi. Kişilər bu xil müstəbit hökümranların hökümranlıqıdın qutuluş yolu da köp izdəngən bolsumu, Ottara Şərqdiki dövlətlər ta bugüngücə bu qara saydın qutulalmadı. Suriyə xalqı qutulalmadı. İraq qutulğanda qılğan, lekin yenilə məzəhblər ara toqunuş, milli toqunuşlardan hazırgıca qutulalmadı. Ottara Şərqinin heç qandaq bir mükəmməl mexanizmi yox. Heç qandaq bir həqiqi əməli işidigan qanuni yox. Misir xalqı müstəbit hakimiyyətini ağdırıb, taşlığandan kiyin Morsini talidi. Morsi bolsa öz işəngən və tayanmaqçı bolğan dövlət müdafiə ministri Sisi'nin siyasi özgürüş qozğışı bilən təxtin çürüldü. Sisi bolsa yeni bir müstəbit, yeni bir hərbi zoravanğa aylandı. Ottara Şərqinin yolu nəyi vardı? Biz pəqət əhvəlinin kün sayın yaxşınlıb mağdıqalıqıqa, xəliqinin azab, tirkişiş arısının öz tərəqiyyət yolunu tapıdıqalıqa işinimiz. Tunis bolsa maqdaşqa ərzəydiğən bir dövlət. Əmma demokratiyəlişib mağdan bolsumu xəliqinin turmuşu yaxşınlıb kətmədi. Mana bu, Tunisini azablab kəlməkdə. Alciriyada xalq özü saylıqan prezidentinin qandaq bulduqalıqını körüb baxmaqçı boldu. Alciriya xalqını qeyrətgə kilib, kürəş qilişi həqiqətən mu sabıq prezidentini ağdırıb taşıdı və hazırqı yeni saylamğa təyarlıq qılvatıdı. Əmma bu qıtımlıq saylam Tunis xalqının arzusunu həqiqi əks ettirələmdü, yox, bu bizgə naməlum. Liviya uruş otunun işçidə qaldı. Rusiyanın yollanma qoşunu və sabiq prezident, sabiq müstəbit hökümdar Qəzafinin qaldı qoşunu yenə bir qıtın bu dövlətini kontrolqığa ilib aldı. Qarğanda Rusiyanın Ottara dənizdə texmi köp rollarını oynuqsi barda qıldı. Amerika bu işlər bilən qarib olmadı. Prezident Trump bu işlərini körməgəndəklə qıladdı. Bəlkim o, həqiqətən bu bək aldıraş buluşu mümkün. Fransiya mu Rusiyanın Ottara dənizdəki hərəkətinə yəki hərbi mövcudluğa inkas qaytırmadı.
Biz dünya boyunca en yakşı, ham nefit işlep çıkırgan bu devletinin kelgüsünün kandak bulduğalıkını, kimnin kontrol kıldığalıkını bilmeyimiz. Bizden körüvatkınımız, Liviya'nın aval kadehle çak çekidin büsülüp ketken bugünkü haliddi. Suriye doğrusu da kaydı sözleşme haceti yok. Bugünkü programa başınışı bilala bizden tohtalgınımız Suriye. Livan mezhepler arasında cidel macera tügümegen bir devlet. Tinişlikka, birlikke, yagi hadırcemlikke karab kadem alalamdı. Bundak bir ümitini körgülü bulmayı batıdı. Hoşnisi Suriye'de hayat mamatlık can bulu batıdı. Cenubi tereptiki İsrailiye bolsa çoğun apettir. Ular neye barar emdi? Hristiyan dini murtleri, Katolik dini murtleri, Pravoslavya dini murtleri, Sünni Müslümanları, Şii Müslümanları, Diruz murtleri, Şerhtiki Paris deb nam algan Beyrut şehirde hayat mamatlık tırkışı batıdı. Saudi Arabistan'ın kılmış etmişlerini hemeyle körüp duruatımız. Hatta otura esirde ötken birer terakki perver hakimiyet kimi yetmeydi. Biz Cemal Kaşıkçı'nın ölümünü kandak mı unutuyalayımız? Biz onların Yemen'deki kallık bombardımaları keltürüp çıkargan apetlerini, muşundak bir bay, dünyanın soda liniyesi bulgan bir devlette peyda bulgan, insanlıkka yat apetlerini kandak mı unutuyalayımız? Somali xilma-xil uruş malmançılıkları tüpeyledin devamlıq çökuatıdı. Yaşlar koşuni, Afrika hərbi işler mukumlaştırış grohi, hatta Efiopya koşuni her günü digüdek talaş tartış maciranın içi de. Sudan'da bolsa Beşir yıktılgandın kiyin hərbi hakimiyet təxtke çıxdı. Xalqının üzlüksiz karşılık körüstüb, toxtumay qurbanlıq berişleri arqısıda xalqara cəmiyyətin yardımiga erişdi. Qərib əlləri arlaşdı. Həm də Səudi Ərəbistan və Ərəb Birləşmə Xəlifəliyini Sudanın işığa arlaşmasını tələb qıldı. Bəlkim, Sudanda xalq həqiqi bir saylan belədigə erişişi mümkün. Lekin bu hərgizmi Sudanın demokratiyaya qarab manqallığını ya ki beyişka qarab manqallığını bildirməkdir. Misir toğrısında qayta toxtılışının haciti qalmadı. Mana bu, hazırqi otura şərq. Yəni, malmançılıqa tolğan otura şərqdir. İşlər bu yerdeki xalqının yenilə qarşılıq körsütüş hüquqını təkidlə vatıdı. Onlar izzət abroyu üçün erkillik üçün küreş kılmaqda. Gerçi onlar məğlub bulğucu bolsumu, bırak onlar mengü karşılık körsət küçülərdir. Sual cevaplardan üzündülər. Birinci, Karamaqqa münasibət sizdək, əməliyyətdə həmisi bir-birsi bilən münasibətlik. Fenghuang televiziya riyasiyacısının sözü muşundaq idi. Cevab, şundaq. Otura şərqdiki vəqələr bir-biri bilən münasibətsizdək görünsümü, əməliyyətdə intayın zic münasibətdik. Otura şərqdiki vəqə ən baldur Vaşingtonun, Aqsarayının, Amerika parlamentinin inkasını qozğaydı. Andin, onun hər qaysi bazarlardaki özgürüşlərdə siyasi parakəndiciliklərdə əks etdiyini bayqaymız. Bəzi bir terrorlıq hərəkətləri, hətta adamın əhli yetməyidigan, baş ayığı yox kişilərimi muşlar bilən münasibətlik buludu. İkinci, Amerika zadi İranğa hücum qılamdı, qılmamdı. Ya uruş açmadı, ya çekinmedi. Bu nimi səbəbdin? Cevab, bugün biz bir qancı dostlar münazirə qılışqanda şundaq dedik. Amerika haqiqatda mı nahayet küçük dövlət. Hərbi küçüge hiç kim tav qabıl duralmaydı. Əfsus narlıqı Amerika 18 yıllık Afganistan uruşu da qəlbə qılıp baxmadı. Amerika yıngılmaydı əməz.
birer aqlge muvafiq sebep, birer muvafiq cevap bolmasa nemişqa urushqılıq odek. Eger Afganistan'da muşincilik müşakkatlik bolsa, İran'da qandaq bolmaqçıdı. Paris koltuğunun şimali kırgıqı, yani İran'ın Abbas portudun tartıp, deniz koltuğunun en işkiri kısmıgıça bolğan aralıqta, İran'ın 10 mınlıqan zembərəkleri orullaşqan bolup, dünya neftliginin 3'ten bir kısmını veyran kılıp ötəleydi. Bu digerlik, Paris koltuğunun cənubi kırgıdaki barlıq nefit əzdəhələr onun oq musabisi dairsi de, siz de bekın çö, Amerika qandaq mı uruşa çalsın? Macunun bu programısındaki ahırkı sözü. Kanunga biz xilaplık kılmadık. Xilaplık kılgallar ular. Xitay hakim etdi. Baş ayğını astın üstün kılmasıq kerek. Adamlarının köçüş hukuki, uçurlarga erişiş hukuki, tuğmu hukuktur. Allah berge hukuktur. Bizden kanunga xilaplık kılgan işimiz mevcut emez. Belki onlar insaniyetten en asasi hukuklarına xilaplık kıldı. Onlar hakiki cinayetçidir. Bizden cinayetimiz yok. Tercüme kılışta konulgan mənbə Maşan Xəvri 2019-11 Oktyabr.